Bakıda bir küçə var. Bəlkə də buradan keçərkən bəzilər onun niyə belə adlandırıldığını təəccüblə qarşılayırlar. Çoxları bilmir ki, bunun Azərbaycan, keçmiş SSR-i, amma daha çox Vungtau şəhərinin yerləşdiyi Vietnam üçün böyük tarixi önəm daşıyan mənası, xatirəsi var. Bu bir dostluq hekayəsidir. İki xalqın dostluğu. Ən çətin, ən dar gündə ehtiyacı olanın yanında olmağı bacarmaq nümunəsidir. Müharibə, açlıq, səfalət, parçalanmış, ikiyə bölünmüş bir dövləti yenidən birləşdirmək, müstəqillik uğrunda aparılan mübarizələr, möhtəşəm qalibiyyət və yenidən dirçəlmək, inkişaf üçün daşlı kəsəkli yollarda atılan addımlar. Bu zaman Vietnam xalqına sarı uzanan dost əli. Bax, bu barədədir hekayəmiz. Görkəmli şəxsiyyət, ümumilli lider Heydər Əliyev, ictimai həyatın bütün sahələrində öz sözünü deyən dövlət başçısı, incə diplomat və zəngin fəaliyyət praktikasına malik bir dövlət xadimi idi. Hələ təhlükəsizlik orqanlarında işlədiyi zaman o, bir sıra dövlətlər arası məsələlərin uğurlu həlli üçün öz tövbəsini verirdi. Heydər Əliyevin xarici siyasətlə bağlı fəaliyyətində sosialist ölkələri ilə münasibətlərin tənzimlənməsi mühüm istiqamətlərdən birini təşkil edir. 60-cı illərin əvvəllərindən başlayaraq SSR ilə Vietnam əlaqələrinin vacib mühüm istiqamətlərindən biri məhz həm mədəniyyət sahəsindən iqtisadi sahə idi və Azərbaycan mütəxəssisləri, xüsusilə neft sənayesində, qaz sənayesində işləyən mütəxəssislər Vietnama ezam olunurdular və orada aparılan geoloji işlərdə fəal iştirak edirdilər. Bu 70-ci illərdə də belə idi. Biz 70-ci illərin partiya sənədlərinə baxsaq, o görərik ki, xüsusilə Heydər Əliyevin Respublika rəhbərlik etdiyi dövrdə elə bir il olmur ki, Vietnamdan hər hansı bir yüksək səviyyədə nümayəndələr Azərbaycana gəlməsin. Və Heydər Əliyev onlarla görüşürdü. Xüsusilə Vietnamın müstəqilliyi ilə bağlı hər il deməli keçirilən tədbirlər haqqında Azərbaycan Kommunist Partiyasının siyasi bürosu xüsusi qərarlar verirdi. Azərbaycanda Vietnam günləri keçirilir, Vietnam mədəniyyət günləri. Eyni zamanda yenə də Azərbaycanda o dövrdə təhsil alan Vietnam tələbələri ilə bağlı məsələlər müzakirə olunurdu. Vietnamla deməli bilavasitə məsələn neft qaz sənayesində olan məsələlər müzakirə olunurdu. Bir gün məsələn biz bu sənədlərə baxanda görürük ki, bu mənada Azərbaycan ola bilər ki, digər Sovet respublikaları arasında Vietnamla ən sıx əlaqə quran respublikalardan biri idi. Sözsüz ki, bu ənənələri sonradan Sovet rəhbərliyi başa düşürdü. Bilirdi ki, Heydər Əliyevin vaxtı ilə respublika rəhbərliyi etdiyi dövrdə həmin Vietnamla əlaqələrində böyük bir təcrübəsi var və təsadüfi deyil ki, 83-cü ildə məhz Heydər Əliyev həmin səfərə göndərilmişdi. Ümumilli lider Heydər Əliyevin Vietnam səfəri 1983-cü ilin 26 oktyabrına, SSR-i Nazirlər Sovetinin birinci müavini, siyasi büronun üzvü olduğu zamanlara təsadüf edilir. O, böyük bir nümayəndə heyətinin başçısıydı. Onun rəhbərliyi etdiyi nümayəndə heyəti Vietnamla münasibətlər tarixində bu ölkəyə qədəm qoyan ilk heyət idi ki, bu qədər yüksək vəzifəli şəxslərlə təmsil edilmişdi. Nikolay İvanoviç Rışkov, hansı ki, gələcəkdə SSR-i Nazirlər Kabinetinin sədri olacaqdı. O zaman isə Mərkəzi Komitənin İqtisadi İşlər üzrə katibi idi. Valentina Tereşkova, SSR-nin Xarici Ölkələrlə Mədəni Əlaqələr Komissiyasının sədri və başqaları. Heydər Əliyevdən danışarkən şübhəsiz ki, mən də daxil olmaqla bir çox Vietnamlılar onu Vietnamın yaxın dostu kimi xatırlayır və şəxsiyyətinə dərin hörmətlə yanaşırlar. Mən Sovet İttifaqında universitetə təhsil aldığım zaman, eləcə də Vietnamın Moskvadakı səfirliyindəki diplomatik fəaliyyətimin ilk illərində Azərbaycan SSR-nin rəhbəri, həmçinin Sovet İttifaqının aparıcı liderlərindən olan Heydər Əliyev haqqında çox oxudum və eşitdim. Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun üzvü, Sovet İttifaqı Nazirlər Sovetinin sədrinin birinci muavini vəzifəsində çalışan Heydər Əliyev, o dövrdə Le Duan, Tong Chin, Phan Van Dong, Do Mu kimi Vietnam rəhbərləri ilə çox sıx əlaqələr qurmuşdu.
O, Vietnam ilə xüsusi münasibətlərin möhkəmlənməsinə, dostluğunun və hər tərəfli Vietnam-Sovet İttifaqı əməkdaşlığının möhkəmlənməsinə böyük töhfələr verib. İlk dəfə Heydər Əliyevlə real həyatda 1983-cü il noyabr ayının əvvəlində tanış oldu. O vaxt Sovet İttifaqı Kommunist Partiyası və hökumətin nümayəndə heyətinin rəhbərinə Heydər Əliyevə rəsmi səfər zamanı xidmət etməyi mənə tapşırıldı. Bu missiya mənim üçün böyük şərəf və məsuliyyət idi. Mən Heydər Əliyevi görən kimi anladım ki, o çox güclü şəxsiyyətdir. Eyni zamanda o çox həssas bir insan idi. Mənimlə o qədər səmimi davranırdı ki, tərcüməni gecikdirəndə nitqini saxlayıb səbirlə gözləyirdi. Mənim rus dilini harda və necə öyrəndiyimlə də maraqlandı. Çox mehriban insan idi. Nümayəndə heyəti Vietnamda Sovet İttifaqı tərəfindən həyata keçirilən böyük tikinti layihələrlə tanış oldu. Heyət yerli əhali tərəfindən səmimiyyətlə, hərarətlə qarşılanırdı. Heydər Əliyev Vietnamın ən böyük elektrik stansiyası olan Pa Lai istilik elektrik stansiyasının açılışında iştirak etdi. Rəsmi səfər zamanı ən əlamətdar hadisələrdən biri də Heydər Əliyevin Vietnamın Nazirlər Soveti sədrinin müavini Do Mo ilə birlikdə Tang Long körpüsünün açılış mərasimində iştirak etməsi idi. Bu, Sovet İttifaqının əvəzsiz köməyi ilə inşa edilən əsas layihə idi. Heydər Əliyev ziyarət zamanı bu layihə ilə çox maraqlandı. Onun keyfiyyəti ilə bağlı çoxlu suallar verdi. O, Sovet İttifaqından olan baş mütəxəssis tərəfindən körpü tikintisində ən yaxşı texnologiya və materiallardan istifadə edilməsi, əksər komponentlərin Sovet İttifaqı zavodlarında istehsal edilərək göndərilməsi barədə verilən məlumat. Səfərin əsas məqsədi, Vietnamın müharibədən sonraki durumunu, sosial-iqtisadi vəziyyətini diqqətlə öyrənib araşdıraraq ən çox köməyə, yardıma ehtiyacı olan sahələri müəyyən etməkdir. Xüsusən də elə bir sahəni araşdırıb tapmaq idi ki, ora yatırılan yatırım öz bəhrəsini verərək bütövlükdə Vietnamın iqtisadiyyatının dirçəldilməsinə xidmət etsin. Bu baxımdan neft sənayesinin yaradılması məsələsi səfər zamanı diqqət yetirilən əsas məsələ idi. Səfər uzun müddətli idi. Oktyabrın 27-si başlayan səfər noyabrın 4-də başa çatdı. Partiya və dövlət rəhbərləri ilə görüşlərdə hər iki dövləti narahat edən mühüm məsələlər müzakirə olunur. Vietnama iqtisadi yardım və elmi-texniki kömək göstərilməsi məsələləri danışıqların predmeti oldu. O zamanlar Vietnam müharibə aparırdı Amerika ilə. Sovet hökuməti də ona dəstək olurdu. Deməli, bu, onların böyüyü Vietnamın xoşumiyin bilirdi ki, müharibə uğurla yetişəcək və ona görə də Vietnamı inkişaf elətdirmək üçün onun sənayesini qaldırmaq lazımdır. Vietnamın da ərazisində yaxşı bir neft yatağı var. Onun adı Ağ Pələng deməkdir. Sarı dəniz var. Orada yerləşir və onu istismar etmək lazımdır. Bundan ötəri o Sovet hökumətinə müraciət elədi. Neft sənayesi Vietnamda inkişaf eləməmişdi. Demək olar ki, Heydər Əliyevin səfərinə qədər mövcud olmamışdı. Düzdür, Amerika-Vietnam müharibəsinə qədər Amerikanlar Sakit Okeanı akvatoriyasında, Cənubi Çin dənizində bəzi kəşfiyyat işləri aparmışdı, lakin müharibə səbəbindən bu işlər hamısı yarımçıq qalıb, atıb quyuları bağlayıb çıxıb getmişdilər. Sovet İttifaqı ilə Vietnam Sosialist Respublikası arasında Vietsov Petro birgə müəssisəsi yaradıldı. Nəhayət, noyabr ayının 3-də Heydər Əliyev Şərq dənizinin sahilində yerləşən Vung Tau şəhərinə gəlir. Bu şəhəri Vietnamın nəhəng neft-qaz industriyasının bazasına çevirmək üçün işlər gedirdi. Работа была проведена большая, не спеша, основательно. Вьетнамда дәгик, бөй әсаслы iş aparıldı. Burada Sovet Vietnam Birgə Neft Kompaniyası yenicə işə başlamışdı. Orada Azərbaycandan, Bakıdan brigadalarda işləyirdilər. İndiyə kimi xatırlayıram, onlar üçün Heydər Əliyevi görmək necə böyük sevincə çevrildi. Hər biri Heydər Əliyevi qucaqlamağa, əl tutmağa, onunla doğma dildə ünsiyyət etməyə can atırdılar. Səfərin ən həyəcanlı və ən səmimi anları yəqin ki, bu anlar oldu. Heydər Əliyevin ən əsas xüsusiyyətləri hər bir işə ən yüksək səviyyədə məsuliyyətlə yanaşması idi. Diletantlıq, üstdən getmək, etinasız münasibəti heç sevmirdi. O, iclaslarda lazım gəldikdə nümayəndə heyətinin üzvləri ilə çox sərt də ola bilirdi. O, informasiyanın dəqiqliyini, konkretliyini və qərarlarda qətiyyətliliyi tələb edirdi.
Vietnamın iqtisadiyyatını dirçətmək, müstəqilliyini möhkəmləndirmək üçün neft sənayesinin yaradılması çox zəruri addımlardan biriydi. Bu baxımdan Heydər Əliyevin Vietnam səfərində müzakirə olunan əsas prioritet məsələlərdən biri, bəlkə də birincisi, bu problemin həlli yollarının araşdırılması və gərəkli addımların atılması idi. Əslində, 1979-cu ildə SSR ilə Vietnam arasında dövlətlərarası müqavilə bağlanıb və ilk kadrlar 1980-ci illərdə Azərbaycandan göndərilib. 200 nəfər tikinti, quraşdırma işlərinə başlayıb. 1983-cü ildə mən neft daşlarında partiyanın 22-ci qurultayı adına neft qaz çıxarma istehsalat birliyində baş mühəndis vəzifəsində çalışırdım. Eyni zamanda 1980-ci ildə Seyri Qaz Sənayesi Komissiyasının üzvü idim. Bizə Moskvadan Qaz Sənayesi Nazirliyindən bir neçə Azərbaycanlının təcili olaraq Moskvaya səfər etməsi haqqında göstəriş verildi. Bizi Moskvadan Vietnama yola saldılar təyyarə ilə. Deməli, Heydər Əliyev cənabları Vungtao şəhərinə gəldikdə dedilər ki, burada Azərbaycandan olan mütəxəssislər də var. Saxalin İstehsalat Birliyindən də olan mütəxəssislər var idi, neft sahəsi üzrə mütəxəssislər var idi. Hamımızla o görüşdü, Azərbaycan dilində bizi salamladı. Azərbaycanlı neftçilərlə söhbət etdikcə, sanki Vietnamda neft sənayesinin inkişaf tarixi onların gözlərinin qarşısından kinolent kimi keçir. Heydər Əliyev cənablarına bildirmişlər ki, ən aşağısı 10 ildən sonra bunlar Vietnamda neft hasil edə bilərlər. Cənab Əliyev Fərman müəllimə müraciət elədi ki, biz 10 il gözləyə bilmərik, bu işi sürətli aparmaq olarmı? Fərman müəllim ona bildirdi ki, yoldaş Əliyev, bizim artıq günəşli yatağında biz 3 dənə dərin dəniz özülləri platforması qurmuşuq, bizim tam layihələrimiz var. Bizim təcrübəmiz var, özü yaxşı təcrübəmiz var. Biz bu şeyi burada sürətləndirə bilərik. Heydər Əliyev elə suallar verirdi ki, mən özüm baş mühəndis vəzifəsində işləyirdim. Fikirləşirdim ki, Heydər Əliyev neftçidir. Bu, hardan bilir bu işləri? Bu, hardan bilir platformaların nəql olunması, batırılması, kəmərlərin çəkilməsi? Bu məsələlər o qədər dərin inceliklərlə bizə suallar verirdi, biz ona hamısını izah edirdik. O dedi ki, nə kömək lazımdır sizə? Biz bildirdik ki, birinci növbədə bura təcili olaraq Azərbaycandan neft-qaz gəmilərini göndərmək lazımdır. İkinci, Şərq dənizində heç bir qaldırıcı gəmilər, kran gəmiləri yox idi. Yeganə kran gəmisi Xəzərdə var idi, Azərbaycan gəmisi. Yük qaldırma qabiliyyəti 2500 ton olan gəmi, indi də həmin gəmi Xəzərdədir. Onu da qeyd edim ki, o gəminin tikilib Azərbaycana gətirilməsində Heydər Əliyevin misilsiz xidmətləri olub. Çünki o gəmi Qaradənizdə olmalıydı, ancaq Heydər Əliyev cənablarının təkidi nəticəsində həmin Azərbaycan yük qaldırma qabiliyyəti 2500 ton olan gəmi Azərbaycana üçün inşa olub Xəzər dənizinə gətirildi. Həqiqətən də Heydər Əliyev cənablarının göstərişi əsasında təcili olaraq Vietnama lazım olan platformalar, avadanlıqlar və bir də xahiş elədik ki, Azərbaycandan bura tikinti quraşdırma işlərini, mütəxəssislərini, qazmaçılarını, tikinti işçilərini təcili göndərmək lazımdır. Layihəçilər bura gəlməlidir ki, işlər sürətlə geçsin. Heydər Əliyev diqqətlə bizə qulaq asdıqdan sonra bunu bildirdi. Mən həqiqətən də Azərbaycan neftçilərinin şücaətinə, biliyinə, savadına inanıram. Burada Sovet mütəxəssislərinin köməyi ilə yaradılan Vietnam VSSR-nin müştərək Vetsov Petrol şirkətində Heydər Əliyev çox yadda qalan bir görüş keçirdi. Heydər Əliyevin səfərindən sonra Vietnamlıların təəssüratları çox gözəl idi. Vietnamlılar Heydər Əliyevlə görüşləri haqqında çox böyük həvəslə, sevgi ilə danışırdılar. O, Vietnamlıların qarşısında çıxış eləyərək demişdi ki, siz tezliklə öz neftinizi istehsal eləyəcəksiniz, maşınlarınız öz yanacağınızla işləyəcək. Neft sizin həyatınızı çox yüngülləşdirəcək, rifahınızı yüksəldəcək. Vietnamlılar bunu hər zaman sevgi ilə xatırlayaraq danışırlar. O, Vietnam xalqında bütün bunların mütləq və tezliklə reallaşacağına ümid yaratmışdı. Biz axı yenişə başlamışdıq.
kəşfiyyat işləri gedirdi. Axı hələ heç bilinmirdi ki, neft tapılacaq ya yox. Mən günü bu gündə deyirəm, Heydər Əliyev elə bir sistem iş qurdu ki, bu işi elə savad və bacarıqla təşkil elədi ki, Vyetnamda gedən sürətli iş kimi hələ heç bir yerdə iş görülməyib. Heydər Əliyev hər zaman, xüsusən də xarici səfərlərdə özünə məxsus iş stili, həssaslığı, situasiyanı ələ almaq, insanların rəğbətini qazanmaq bacarığı fərqləndirirdi. Hətta protokol qaydasında elədiyi çıxışlar, həyata keçirdiyi görüşlər, apardığı danışıqlarla hər dəfə qarşı tərəfin yaddaşında dərin izlər qoymağı bacarırdı. Burada ən yadda qalan bir, heç vaxt o mənim xatirimdən çıxmaz ki, dərin-dərin üzülləri olan turbaların yuxarısından bir Vyetnamlı salam aleykum deyə böyük səslə qışqırdı. Heydər Əliyev cənabları ona tərəf dönüb baxdı, əlilə ona işarə elədi ki, aşağı düş. Dedi, sən Azərbaycan dilini hardan bilirsən? Vyetnamlı bildirdi ki, mən neft kimya institutunu oxumuşam. Azərbaycan dilində bəzi sözləri çox gözəl təkrar edirdi. Bizim çox gözəl tərcüməçilərimiz var idi. Onlardan biri Vyetnam dilinin mükəmməl bilicisi Anatoli Varonin idi. Vyetnamla bağlı hər şeyi çox dəqiq görən və bilən biri idi. Biz təyyarədə yanaşı oturmuşduq. Səfər təəssüratlarını bölüşərkən o dedi, Yura, bu səfər triumfal səfər oldu. Mən bugünə qədər Vyetnamda kiminsə belə möhtəşəm qarşılanmasını görməmişdim. Heydər Əliyevin başçılıq etdiyi nümayəndə heyətinin səfəri Vyetnamlılar üçün bayrama dönmüşdü. Səfərin nəticələrinə ümid çox böyük idi. Onu da qeyd eləyək ki, Vetsopetrol birgə müəssisəsi neft-qaz sahəsindəki nailiyyətlərinin başlanğıcını 1959-cu ildə Bakıya rəsmi səfər eləyən Prezident Ho Chi Minh-in strateji düşüncələrindən götürür. 49-cu ildə neft-qazları yatağı açılandan sonra Azərbaycan deməli, bu dəniz sahəsində platformalar tikməyə başlamış və bizim çox bu sahədə böyük təcrübəmiz vardı. Və SSRİ-də o vaxt Dəniz Neft Qaz Layihə Dövlət Elmi Tədqiqat Layihəsi əsas institut idi dəniz sahəsində. Xəzər dənizindən başqa bizim institut o vaxtlar SSRİ-nin başqa məkanları üçün, dənizləri üçün də platformaları işləyib böyük təcrübəyə malik idi. Ona görə də Vyetnamlılar da bu bizim deməli, təcrübədən yararlandılar. Sovet mütəxəssislərinin böyük hissəsini təşkil edən Azərbaycan neftçiləri Vyetnamlı kadrlarla birgə çiyin-çiyinə çalışaraq Vetsopetrol müəssisəsində işlərin sürətləndirilməsi üçün böyük zəhmətə qatlaşırdılar. Artıq kəşfiyyat olunmuşdu, müəyyən nəticələr əldə edilmişdi ki, burada neft var və o nefti hasil etmək üçün platformalar tikilməli və platformanın özünün tikilməsi və dənizə bunu aparıb yerləşdirilməsi yalnız Azərbaycan mütəxəssisləri bilirdi bu işi. Qıraqdan gələn heç bir kəs başqa SSRİ məkanının başqa regionlarında heç yerdə belə bir əməliyyat yerinə yetirilməmişdi. Məsələ buna görə Vyetnamdakı mütəxəssis kontingentinin əksəriyyətini Azərbaycanlıların təşkil eləməsi də təsadüf deyil, işlərin xeyrinə olan qanuna uyğunluq idi. Dəniz Neft Qaz Layihə, Dövlət Elmi Tədqiqat Layihə İnstitutunun layihələri ilə Vyetnamda 11 dəniz stasionar platformu tikilmişdir və 20 blok konduktor tikilmişdir. Deməli, bu illərdə. Bugün Heydər Əliyevin xatirəsini ehtiramla anırıq. Bununla yanaşı, Vyetnamın neft və qaz sənayesinin inkişafında Azərbaycanın töhfələri əvəzsiz olub. Vyetnamın demək olar ilk neft platformaları Azərbaycan neftçiləri tərəfindən layihələndirilmişdi. Vyetnamda 30-dan çox stasionar dəniz platforması Sovet İttifaqının, amma əsasən də Azərbaycandan olan mütəxəssislərin mühəndisli, tikinti dəstəyi ilə quraşdırılıb. 1985-ci il dekabr ayın 1-də Moskvadan göndərilmişəm Vyetnama. Platformaya sahə rəisi vəzifəsinə getmişəm və orada işləmişəm o vəzifədə. Bizə biraz çətinlik gəlirdi ki, onlar rus dilini bilmirdilər. Ancaq Bakıda oxuyan nefqat çıxarma ustaları onların sayəsində bizə danışıq əlaqə yarada bilirdi onlarla. Mən 1987-ci ildə Xəzər Dəniz Nefqat Sənaye İstehsalat Birliyi tərəfindən Vyetnam Sosialist Respublikasına
böyük mühendis kimi ezam olunmuşam. Təxminən 3-4 aydan sonra məni dəniz platformasında hasilat üzrə rəis təyin edilər. İlkin mərhələdə əsas aparıcı mütəxəssislər, yəni inşaatçılar, sonra qazmaçılar, hasilatçılar, hətta həkimlər deyərdim ki, dəniz nəqliyyatı işçiləri Azərbaycandan dəvət edilmişdi. Platformalarda buruq rəisləri, azərbaycanlılar, birinci platforma, üçüncü platforma, beşinci platforma, 7-9 bunlar hamısı azərbaycanlılar idi. Azərbaycan mütəxəssisləri idi. Rəfiyev Namiq, Şəfiyev Xaliq, Əhmədov Məhərrəm, Şaiq əlim var idi, Vaqif var idi və onların yanında mütləq Vietnamlı mütəxəssislər bizim gördüklərimiz işlərə daimi nəzarət edirdilər. Bu dəstək Vietnamda neft və qaz sənayesinin qurulmasında önəmli rol oynadı. Həmçinin qeyd etməliyəm ki, Sovet İttifaqı və Vietnam arasında neft-qaz sektorunda fəaliyyət üçün yaradılan birgə müəssisənin ilk rəhbəri də Azərbaycanlı olub. Cəlal Məmmədovun dəstəyi dənizdə neft-qaz yataqlarının istismarında önəmli rol oynadı. Onun sayəsində də böyük işlər görülmüşdür. İlk 5 ildə baş direktor vəzifəsində çalışmışdım. Elmi tədqiqat institutu yaradılmışdı orada. Cəlal Qeydarovçun sayəsində. Sonra qazma idarəsi, istismar idarəsi, tikinti idarəsi, sklatlar, geofizika və s. və ilaxır. 17 idarə idi. Xəzərdə neft-qaz yataqlarının istismarı üçün şərtlər Vietnam dənizindəkindən çox fərqli olsa da, Azərbaycanın bu sahədə illərə dayanan təcrübəsindən bizim Vietnamda çox faydalanma imkanımız olmuşdur. Heydər Əliyevin esirinin beynəlxalq münasibətlər sistemində fəaliyyət sahəsi kifayət qədər geniş olub. Çox zaman mətbuatda və arxiv materiallarında rast gəldiyimiz quru və rəsmi informasiyanın arxasında görkəmli dövlət xadiminin gərgin əməyi dayanırdı. Belə görüşlərin və aparılan danışıqların gedişatı haqqında məlumat az olsa da, əldə olunan nəticələr məhsuldar işdən xəbər verirdi. 1985-ci ilin əvvəlində Vietnamda Miaçen layından ilk neft aşkar edildi. Və başladılar quyuların, platformaların artırılmasını. Birinci quyunu buraxanda, birinci platformada, bütün qazmada, bütün orada işləyən Vietnamlı mütəxəssislər hamısı bizim yanımızda idi. Yəni neft çıxdı, hamısı əllərində butulka gəlib neft götürmək istəyirdilər. Mən də icazə vermədim, axırı bir qavda doldurdum, nefti verdim onlara. Onlar hamısı başladılar oradan nefti götürməyə. Yəni evlərinə bir sürpriz kimi aparmağı evdə, yəni ki, göstərmək eləməyə. Hasilat olduqca aşağı alınmışdı, lakin başqa quyular başladı qurulmağa. Aşağı Milisən yatağından 87-ci ildə hasilatı 1000 ton sutqaya yaxın olan neft hasılı olunmağa başladı. Onların bayramı idi, ordu günü idi. O bayramda biz onlara bu yatağın açılışında böyük bir hədiyə verdik. Hədiyə verdik və təzdəndən bütün quyular başladı həmən laylara qazmağa. Və ən pik nöqtə mən işlədiyim dövrdə bir yataqdan 13 milyon 500 min ton illik hasilat oldu, neft hasilatı. Bu neft sənayesinin Vietnamda açılışı, bu böyük bir Vietnamın inkişafında tərəqqiyə köməklik etdi. В такой далекой стране, где никакой промышленности ничего не было, heç bir sənayesi olmayan bir ölkədə qısa müddətdə bu işi görmək çox böyük qəhrəmanlıq idi. Bu, Heydər Əliyevin xidmətidir. Bu qəhrəmanlıq onun gördüyü möhtəşəm işlərin sayəsində baş vermişdi. Məhz bütün bunlara görə Vietnamlı mütəxəssislərin Heydər Əliyevə çox böyük sevgisi və hörməti var. Heydər Əliyev olmasaydı, Vietnam neft sənayesinin inkişafı 10 illərlə geri qalardı. Bu quruluşda, bu tikinti işlərində Heydər Əliyevin sayəsində yəni çox böyük işlər, yəni kömək olub onlara və olurdu da həmişə. Onlar bizim dövlətin və ulu öndərin gördüyü işləri heç vaxt yaddan çıxartmır. Heydər Əliyevin onların üzərinə qoyduğu məsuliyyət hissini dərindən anlayan Azərbaycan neftçiləri Vietnam neft sənayesinin yaradılmasında, neftin hasilatında bütün məsuliyyətləri və peşəkarlıqlarının əzmi ilə çalışırdılar.
1988-ci ilin avqust ayında mən sahildə idim. Xəbər göndərdilər ki, bir sahil platformada, bir sahil quyuda əsası təmir vaxtı təzik yaranıbdı. Vəziyyət pis idi. Baş mühəndis Dağıstanlı Hacıyev isə və mən platformaya uçduq. Platformada bir 3-4 gün qaydaya saldıq və sizə deyirəm ki, sən qazma sahəsinə bax, mən başqa sahələrə baxacam, oraları düzəldək. O da dedi, bu quyunu mən qazmışam, burada bir şey olmamalıdır. Deyirəm, təzik var da, 50 atmosfer bunu gözümüzün qabağındadır. İşi yerinə yetirdik. Çox çətin bir iş idi. Başım, ilk dəfə mənim başım orada ağardı. Çox təhlükə idi. Bir belə adamın müqəddəratı iki adamdan asılı. 1991-ci ildə Vietnamın neft sənayesində bəzi çətinliklər əmələ gəlmişdi. Rus mütəxəssisləri inanla təklif edirdilər ki, mütləq platformada neft hasılatı saxlanılmalıdır. Neft hasılatı o vaxtı bir nömrəli platformada 5000 tondan artıq idi. Bu, böyük bir rəqəmdir Vietnam xalqı üçün, Vietnam hökuməti üçün. Onda Zaytsevin göstərişi əsasında Vietnama ezamiyyət oldum. Biz Azərbaycanlı mütəxəssislər, o cümlədən mən tapşırıldı ki, Vietnamlılar xarş dedilər ki, platformanı saxlamadan təmir etmək olarmı? Mən dedim ki, bəli, biz bunu edə bilərik. Qısa bir zamanda o platformanı hasılatı saxlamadan təmin etdik. Vietso Petrol şirkəti təhsə Vietnamlar üçün deyil, Azərbaycanlar üçün də əzizdir. Çünki onların bu müəssisədə əziyyətləri çox olub. Yüzlərlə Azərbaycanlı bu müəssisənin tarixindən gəlib keçib. Onu da deyim ki, Azərbaycanlı mütəxəssislərlə işləmək çox rahat idi. Onların çoxu mənim dostlarımdır. Mən hər dəfə Azərbaycana gələndə bu böyük şəxsiyyətin, Heydər Əliyevin məzarını ziyarət edirəm. Mənim Bakılı həmkarlarım, çox sağ olun ki, biz birlikdə belə böyük, möhtəşəm işlərin öhdəsindən gələ bildik. Var olun. Zaman zaman Heydər Əliyevin, Azərbaycanlı mütəxəssislərin Vietnam neft sənayesinin təməlinin qoyulmasında gördükləri böyük işlərin üzərinə kölgə salmağa cəhd edilsə də, Vietnam dövləti və xalqı əsl həqiqəti və tarixi faktları danmadı. Rusiya Federasiyasının prezidenti Dmitri Medvedev Vietnama gəldi, Vung Tau şəhərinə gəldi. Onu Vietnamın prezidenti Tan Sang müşahidə edirdi. Deməli, Vietso Petro'nun binasında, böyük bir akt zalında iclas oldu. O cümlədən mən onda artıq böyük mütəxəssis vəzifəsində çalışırdım Vietso Petro'da. Mən də o iclasda iştirak edirdim. Tan Sang çıxış etdi. O bildirdi ki, Vietnam neft sənayesinin meydana çıxması, Vietnam neft sənayesinin açılışı, inkişafı Heydər Əliyev cənabları ilə bağlıdır. Azərbaycan mütəxəssisləri ilə bağlıdır. Onlar bu işlərin öhdəsindən hamısını gəliblər. Əgər Heydər Əliyev cənabları olmasaydı, biz 10 ildən sonra neft hasil edə bilərdik və Azərbaycanlı mütəxəssislər burada çox böyük əməkləri vardır. Bugün Azərbaycandan, Azərbaycanın Vietnama neft və qaz sahəsində dəstəyindən danışmaq mənim üçün böyük şərəfdir. Artıq 40 ildir ki, Vietnamın neft və qaz sektorunda böyük nəticələr qeydə alınır. Bu nəticələr Sovet İttifaqının və Azərbaycanın dəstəyindən irəli gəlir. 1983-cü ildə Heydər Əliyev Vietnama etdiyi rəsmi səfər zamanı Sovet mütəxəssislərinə neft yatağının mümkün qədər tez tapılmasında Vietnama kömək etməyə tapşırıb. Biz onun Azərbaycan və Vietnam dostluğuna fədakarlığını həmişə yüksək qiymətləndiririk. Vietnam üçün mədəniyyət və təhsil sahəsində çoxlu görkəmli mütəxəssislər, xüsusilə də neft-qaz sənayesi üzrə kadrlar hazırlanıb. Azərbaycanın gələcəkdə müstəqilliyi qazanacağına əmin olan Heydər Əliyev ölkənin istiqbalına istiqamətlənən addımlar atırdı. Vətənimizi dünyaya tanıtmaq, mədəniyyətini təbliğ eləmək, bu və ya digər məsələlərə inteqrasiya olunması istiqamətində işlər görürdü. Bu məsələlərdən biri də xarici vətəndaşların Azərbaycan ali məktəblərində təhsil almağa, elmi müəssisələrdə birgə elmi tədqiqatlar aparmağa cəlb edilməsi idi.
Bu siyahıda Vietnam da önemli yer tuturdu. Tekçi Azerbaycan Dövlət Neft ve Sənaye Universitetinde 70-80'li illerde 450 Vietnamlı tələbə təhsil alıb. Ən yaxşı yerli Vietnamlı mütəxəssisləri seçərək işə cəlb eləyəndə aydın olurdu ki, onların hamısı Azərbaycanda təhsil alıblar. Azərbaycanda çox yüksək səviyyədə məktəb keçiblər. Maraqlısı odur ki, onlar Azərbaycanın kalaritini öz ruhlarını hopdurmuşdular. Xatirimdədir, bir dəfə Vietnamda Çin təqvimi ilə yenil keçirirdilər. Mənə də dəvət eləmişdilər. Sözsüz ki, onların hamısını tanıyırdım. Onlar mənim işçilərim idi. Amma tərcüməyə hallarına o qədər də bələd deyildim. Səmimi ortamda hər kəslə yaxından tanış olmağa çalışdım. Hər kəsdən bir-bir harda təhsil aldığını soruşduqda, məlum oldu ki, hamısı Bakıda təhsil alıblar. Təsəvvür edirsiniz, onlar Bakıdan gətirdikləri musiqi varlarını bayramlarında oxutdururdular. Sanki özlərində Bakının, Azərbaycanın bir parçasını daşıyırdılar. Onlar təhsil almaq üçün Azərbaycanda, Bakıda 7 il yaşamışdılar. Bu az müddət deyil. Vietnamlılar Azərbaycanlıları da onların milli adət-ənənələrini də çox sevirdilər. Hörmət edirdilər. Bu, o qədər xoş idi ki. Azərbaycan Vietnamlı müəssisələr üçün təlim mərkəzidir. 1960-cı ildən indiyədək Azərbaycanda 4000-dən çox mütəxəssis alim hazırlanıb. Onların bir çoxu dövlət orqanlarında, Milli Məclisdə, elmi tədqiqat müəssisələrində mühüm vəzifələrdə çalışırlar. Xüsusilə Vietsov Petro şirkətinin rəhbərləri, o cümlədən direktorlar şurasının sədri, baş direktor Bakıdan, Azərbaycandan məzun olublar. Biz Azərbaycanda təhsil almaqdan, təlim keçməkdən qürur duyuruq. Vietnamlıların və bura Azərbaycana gəlməyinin səbəbi də ulu öndərimiz Heydər Əliyev olmuşdu. Və o ispat elədi ki, Vietnamlı tələbələr mütləq Azərbaycana gəlməlidir. Nəyə görə? Çünki burada ilk dəfə neft daşları dənizdə nefti ixrac eləyən ölkələrdən biri Azərbaycan oldu. Bizim qarşımızda neft sənayesini yaratmaqla, hasilat əldə etməklə yaraşı, eyni zamanda yerli mütəxəssislərin hazırlığı da qarşımıza qoyulmuşdur. Mühəndis texniki işçilərin əksəriyyəti, mən deyərdim 90-95% Azərbaycanda təhsil almış gənclər idi. Azərbaycanın ali təhsil müəssisələri və orada çalışmış dəyərli alimlər bir çox Vietnamlı neftçi yetişdirmişdi. Dəyərli geoloq Xoşbəxt Yusufzadəni xüsusi qeyd etməliyəm. Bir sıra Vietnamlı geoloqun yetişdirilməsində onun da rolu olub. Mən hər zaman Azərbaycan xalqından Vietnam xalqına xüsusi rəğbət hiss etmişəm. Xatirimdədir ki, 1979-1983-cü illərdə Vietnamın şimalında müharibə gedirdi. Mən o zaman Neft Kimya İnstitutunda təhsil alırdım. Azərbaycanlılar bizə böyük qayğı ilə yanaşırdılar. Mən Azərbaycanlı dostlarımı heç zaman unutmaram. Eləcə də məşhur müəllimim, akademik və alim Azad Mirzəcanzadəni də ehtiramla xatırlayıram. Azad Mirzəcanzadə bir dəfə məni otağına dəvət edərək Vietnamın lideri Hoşimin haqqında rus dilində çap olunan bir kitabı mənə göstərdi. Məktəbi bitirdikdən sonra Azərbaycana təhsil üçün yollanan cavan bir tələbə idim. Hoşmin barədə az məlumatlıydım. Azad Mirzəcanzadə mənə heç bir irad tutmadan çox mehribanlıqla Vietnam, onun tarixi və qəhrəmanları haqqında daha çox öyrənməyi tövsiyə etdi. İnstitutun tərkibində neft yataqları istismarı kafedrası müdürü akademik Mirzəcanzadə bütün dünyadan bunun yanına aspirantlar gəlirdi, tələbələr gəlirdi, Moskvadan göndərirdi onları. Və onlar burada müəyyən bir bilikləri öyrənəndən sonra qayıdıb öz ölkələrində deməli inkişaf edir. Tələbə olanda bunlar bir dəfə yayda gəlmişəm, görürəm bunlar bütün tələbələr gedib istirahətə, o Vietnamlı tələbələr qalmışdı kafedrada. Dedim, niyə belə qalmışsınız, nə olub? Deyir, bizə müharibədə olduğuna görə vəsait çatmır. Ölkə müharibədədir. Ona görə deyir, bizə qanun qoyublar ki, hər iki ildən bir biz ölkəyə gedə bilərik, orada valideynlə görüşüb qayıda bilərdik. Bunu nəzərdə alaraq Azad müəllim neft mədənlərin müdürlərinə müraciət elədi. Onlar da hamısı hörmətini istəyirdi Azad müəllim. Vietnamlı tələbələr hamısı işə qabıl olmuşdular. Fəhlə kimi işləyirdilər bizim
neft mədənlərində. Və orada alınan təcrübəni onlar tədbiq edirdilər Vietnamın özündə. Bu mütəxəssislər içində 3 nəfər doktorluq dissertasiyasını bizim Azərbaycanda müdafiə etmişdilər. Fundin Txık, Azad Mirza Canzadənin yetirməsi, sonra Dao, o da Azad Xəlil Mirza Canzadənin yetirməsi, bir də Nuqeyn Zao. Nuqeyn Zao isə geologiya üzrə müdafiə etmişdi, Faik Bağırzadənin yetirməsi idi. Hamısı bu Azərbaycanın yetirmələri idi. Vietnam xalqı çox işgüzar xalqdır. Vietnam xalqı çox əməksəvərdir. İnanın, Vietnam mütəxəssisləri bizim yanımızda hər şeyi öyrənirdilər. Hər şey neft sənayesinə aid bütün problemləri öyrənirdilər. Yaxşılıq və xeyirxah insanlar heç zaman unudulmur. Ümummilli lider Heydər Əliyevin çox böyük zəhməti və əzimkar rəhbərliyi ilə Azərbaycan mütəxəssislərinin Vietnamın ən çətin və məşəqqətli günlərində dost köməyinə yetməsi, müstəqillik yolunda yanlarında olması xalqlarımız arasında gözəl münasibətləri yaşatmağa xidmət edir. Azərbaycanlılara qarşı elə gözəl münasibət var idi. Elə bil biz onların ailə üzvü idi. Toylarında ya bir başqa sahələrdə bütün tədbirlərdə iştirak edirdim. Onların neft muzeyi var. Onlar öz neft muzeyində yazıblar ki, Vietnam neftinin inkişafında ən böyük rolu SSRİ və Azərbaycan Respublikası oynayıb. Yəni, onu həmişə qeyd edirlər və onlarla ünsiyyətdə onu həmişə təsdiq edirlər. Azərbaycan müstəqil olandan sonra 92-ci ildə Azərbaycanla deməli, Vietnam arasında diplomatik əlaqələr quruldu. 2013-cü ildə Azərbaycanın Hanoyda səfirliyi açıldı. Heydər Əliyevin Vietnama səfəri belə deyək, Azərbaycanı Vietnama tanıtdı, Vietnamı da Azərbaycana. Və onun davamı olaraq İlham Əliyevin artıq prezidentliyi dövründə bu əlaqələr daha da inkişaf etdi və bugün demək olar ki, bütün sahələrdə, yenə də iqtisadi sahədə, mədəniyyət sahəsində bu əlaqələr inkişaf edir. Bir misal kimi gətirim ki, 2015-ci ildə Azərbaycan Dövlət Neft Şirkəti ilə Vietnam Neft Şirkəti arasında strateji əməkdaşlıq haqqında müqavilə imzalanıb. Bir gün Vietnamda artıq Azərbaycan mədəniyyət evi cəmiyyəti fəaliyyət göstərir. Sözsüz ki, bu faktorlar Azərbaycanla Vietnam arasında əlaqələrin əmək möhkəmlənməsinə, həm də inkişafına çox böyük zəmin yaradır. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 18-19 may 2014-cü il tarixlərində Vietnama və Vietnam Prezidenti Cənab Truong Thanh Sang'ın 13-15 may 2015-ci il tarixlərində Azərbaycana həyata keçirdikləri səfərlərin ikitərəfli əlaqələrdə yeni səhifə açaraq bütün sahələrdə qarşılıqlı əməkdaşlığın inkişafına güclü təkan oldu. Dövlət səfəri idi. Cənab Prezident Azərbaycanda oxuyub qutarmış bütün mütəxəssislərlə görüş təyin elədi. Onlar hamısı gəldi, çıxışlar oldu. Onlar da dedi, Azərbaycan bizim ikinci vətənimizdir. Azərbaycana, Bakıya səfərə gələn Vietnam prezidenti göstəriş vermişdi ki, Vietnamda çalışan Azərbaycanları ilə görüş təşkil etmək istəyirdi. Vietnam prezidenti ilə görüşdük, o bizimlə səmimi söhbət etdi və bir daha o, Vietnam neft sənayesinin inkişafında Heydər Əliyev cənablarının misilsiz xidmətini və Azərbaycanlıların fədakarlığını qeyd etdi və hamımıza xatirə lövhəsi hamımıza bağışladı. Xalqlarımız arasında münasibətlər tarixi dostluğa əsaslanır. Biz də bu münasibətləri bugün, 21-ci əsrdə dinamik inkişaf edən iki müstəqil dövlət kimi inkişaf etdirməli və möhkəmləndirməliyik. Hekayəmiz Bakıdakı Vung Tau küçəsindən yol aldı. Amma çoxu onu da bilmir ki, uzaq Vietnamda da biz Azərbaycanlılar üçün doğma bir addan ünvan alan küçə var. Mənə çox xoş gəldi ki, bir ilk dəfə mən Vietnama gedəndə Vung Tau şəhəri, onun ən gözəl küçəsi adlanır Bakinski. Onlar yadlarında saxlayırlar ki, Azərbaycan xalqı bunlara necə yaxşı münasibət göstəriblər. Demək ki, Bakıdan Vung Tau-ya uzanan yollar hələ tükənməyən bir çox hekayələrin başlanğıcına səbəb olacaq.